Salam aleyküm usta. Necəsiniz, nə var, nə yox? Çox sağ olun. Və bu gün Göyçay maşın bazarındayıq. Xoş gəlibsiniz bazara. Çox sağ olun. Və bu gün bir çox izləyicilərimiz məsələn maraqlı bazara gəldilər maşının boya işində. Bəli. Nələrə fikir vermək lazımdır? Bir də qısaca izah eləyərdiniz. Və bazara gəldik. Fərz edək bu maşındır. Bəli. İlk öncə harasına baxırıq? İlk öncə maşını yaxşı usta kimi vurğu udarına baxılmalıdır. Bax, bir vətəndaş necə baxa bilər? Bir kapotunu açıq göstərək. Gəldi, yaxınlaşdı. Bir alıcısız bu maşına yaxınlaşırsınız. Gözünüz. Bu maşın barədə təsəvvür heç nə bilmirsiniz. Biraz əslində açığını darsam, başa çıxmayan adam baxıb, yəni hər maşından anlayışı olmayan adam bilə bilməyib də. Yəni maşını alsansa, özündən usta aparasan. Yəni özünü tanıdığın, yəni kənar usta olmasın ki, sizi o da aldada bilər. Yəni, qaş göz eləyirlər maşını yəni, ola bilər, sağ ol. Bir pulla ödəyət, çox adam hər cür oyun eləyir. Yəni tanıdığın ustanı aparsan, başa çıxan adamlar maşının stoykalarına baxacaqdır. Stoykası nəyə baxla? Blok olur, o da belə bir şey olur. Əsas blokdan əlavə buraların işlənməyi bilinir də. Zamıska olsa, məsəl üçün. Adi gözlə necə bilmək olar? Onu deyək, o da sənətin sirridir, o da bizim sirrimizdir. Yəni, bölüşün də sirridir. Mən sirriyi mən bunu başa salmaq olmur da, bu elə sirridir ki, mən... Bunu bax... Quş batır. Hə, elədim, şey pas atır. Dəyən yerlər belə... Açdıq kapıdır, niyə baxırıq birinci? Açdıq kapıdır. İlk öncə, bax qardaş. Zavodun germəs qalarıdır. Baxın, baxın. Bə, burada işlənsə əgər, burada dəysə, yığılsa, bu germətkanı vurmaq olmaz. Yəni, elə bir əlindən çəkil baxın. Yox, yox, elə zavod vuran germətkalardır. Zavod vuran, bəli, dəqiq. Yəni, buralarda qırış olanda, məsəl üçün, bu kantlar itir, tam belə alınmır. Yəni, başa çıxan usta baxanda, məsəl üçün, bulana mısın? Bilir. Bu niyə sınıb belə, buna niyə zərbə dəyib, nəsə udar dəyib, ayaq altında qalır. Yox, yəqin ki, bunu nə vaxtsa götürüb qıraqda təmir edirlər. Yəni, usta 20-30 ilin maşını, bizim izləyicilərimiz tez-tez yazır, deyir, nə oldu bu maşınların bazarda hamı bezdetal oldu, bu nətər olan şeydir? Yox, yalan deyərəm, bu məsələsin bolqaykadır. Bunu dəyişilmanından problem yoxdur. Bunu dəyib zamıskanla düzətməkdənsa, məsələsin, bunu təzə orijinal detalını salmaq da məqsəd uyğundur. Amma məsələn, bu udarlar görəndə, bunlar yenə bilinir. Amma bunun detalını, bolzla, qayqanla olan detallı, suvarqa yox, bir şey yox, onu dəyişilməyə mən problem bilmirəm. Yəni, eyni rəngi misal üçün qoyub? Eyni rəng də qoya bilərlər, ya da başqa rəngi alıb, rənglədi qoya bilərlər, bu problem nədir ki? Bunu əgər zamıskanla falan düzəlməkdənsə, bunu orijinalını salmaq üçün üstünə detallı. Açdıq sonra başqa, bir kapotun altında biz görmüşük, baxırlar. Kapotun altında niyə baxırlar? Kapotun altında məsələn bax buralardan dəyəndə, qavaq dəyəndə buralar qırışır. Bax burada kantlar var belə. Bax belə kantlar var. Biz indi biraz seçdik. Buralar dəyəndə bu vəziyyət alınmır da başa düşürsünüz onu düzəldir. Bu kantları bulağa aldıram. Aysa, indi səndən bir məsləhət alım. Bəli, buyurun. Bax, mənim maşında bu hissədə bu patrubka deyilən bir yer. Bəli. Boşalır elə bir ki, süsləşir, yəni pis vəziyyətə düşür, maşın sönlü vəziyyətdə olanda. Yenilicə yəni bunun antifrizi dəyişilib, amma bu patrubka belə boşalır. O nədən olur? Yoxsa patrubkanın vaxtı gəlib çatır? O qədər oradan anlayışım yoxdur, deyək, onu mən sizə yalan... Niyə? Yalan deyirəm. Mən çünki mal yarışı işləyirəm. Mal yarışı olsun da digər yəni xadavoy problemlərinə də baxında. Yox, o var, o qədər. 10 barmaqda o marifət yoxdur onda görə. Yox, hər ustan özünə sərhədi var. Barmaqlarınıza baxın, belə göstərin. Barmaqlar, əziyyət çəkən barmaqlar. Ya, əziyyət çəkən, içində baxaq. Hə. Ya, qulluqlarını da eləmişsiniz. Bəli. Sonra keçək başqa misal üçün. Çoxsuna bu olmur, düzdürmü? Hə, məndə də maşında bu yoxdur. Mən alacam inşallah, ölüxanadan qeyb yaxınlaşacam. Bunların qiyməti nə olur, bilmirsiniz? Mal, bilmirsiniz. Onu da bilmirsiniz. Yəqin bir... Bir arxada blok söhbəti var məyəsli sən. O, çoxsu yalan söhbətdir. Blokda öyle aslında, o qoşqu yeridir. Oran açıblar qoşqu qoşmaqdan ədədir. Yəni bizdə blok adı ilə zamanata deyirəm. Bir dən baxın, sizdə var mı o blokda? Valla, heç bilmirəm, yalan Görək bulunduğunuz var mı yerində? Bax qardaş, indi bax sən, bu maşın əgər arxadan udar görsə,
bu deyirlər pulomatır da. Burada həmən şey yoxdur. Amma bunun zavod olmağını harda istəsəz yoxlaşdıra bilərsiniz. Burada gəlmişəm mən alacağım. Məni inandırır ki bu zavod. Nətər inandıra bilər? Mən nətər inandıra bilər? İnandırır da. Bak gəlmişəm de inandırır. Afaf yoxla da bilər də. Deyirəm sübut elə də. Məsələn sənə başın bu işdən çıxmırsa mən sənə onu sübut eləyə bilmərəm. Sadəcə başı çıxan adam lazımdır ki o anlayışı olsun ki həmən işdən. O yani o baksa da bəs iş yani mənə demeyecektir ki bunun vurduğu uzarı var ya yox. Yani bir sözlə deyirsiniz ki ustalara müraciət edək. Bəli, başı çıxan usta lazımdır. Yani əsas dəmirçidir, malyardır, düz indi xadavoydur, motordur, bu deyək ikinci filanlardır. Maşında əsas söhbət. Amma çoxsu deyir ki əsas xadavoy yaxşı olmalı. Yox, xadavoy da axı da mənə gələn şeydir. Maşın ortadan calaq olandan sonra xadavoy yaxşı ola ola dursun bunun. Ya Allah uzaq olasın. Bir dənə dəyənlə udar görəndə yəni qəzalarda görürsüz ki ortadan ayrılır maşın. Yəni maşının birinci sağlam yeri kurzadır. Qalan motor da məsəl üçün dəyişmək də olur. Xadavoyun hər bir şeyi satılır da. Orijinal detalı da var, ucuz da var. Bunlar həll olunan şeydir. Əsas maşının kurzasıdır. Jigullərdə ən çox hardan çürmə başlayır? Hansı toçkada? Jigullərdə əsas kırıq olan ətəklərdir. Qapıların ətəkləridir. Palçıq yığılıb qalmaqdan çürür, yoxsa keyfiyyətsiz materialdır? Həm keyfiyyətsizdir. Ona görə ki, deyəsən, mən bildiyim qədər, məlumatım olduğum qədər vaz maşınlarına 2 gün sürməyinə qaranti verir zavod. 2 gündən sonra yəni çürürsə zavodluq da öl, belə. Əsas da ağ maşınlarına sürmə olur. Bu da nə ilə əlaqəlidir? Qapının içində su dolur ətəklərdə. Harda ağ maşında su dolub qaldığı yerlərdə buxarlanmadığına görə günün istiliyinə. Çox maraqlı. Bunun bir şey. Bəli, buxarlanmadığına görə həmin qapının ətəkləri, yəni buralardan belə buralarda vaz maşınlarının 07-dir, 06 ağların ən çox. Buralardan sürmə baş verir. O da ki qapının içində su qalır, yığılır. Əvvəlcədən yağlayıb önləmək olar mı ona? Olar, bəli, olar. Hansı yağla istifadə etmək lazımdır? Mobil yağıdır, qatı yağdır. Litol yağı olar, litol. Bəli, olar. Yəni aşağı bölgələrdə çoxunda elə düzdür, Şəkidə elə maşın sürüyən, sürümür Şəkidə olan maşınlar. Qıraqdan avşiyyat etsən, məsəl üçün, bir ildən görürsən ki, aşağıları pasladır. Aran rayonlarına, duzlu, bəli, şoran yerlərdə. Bəli, bəli.